Salam, hər vaxtınız xeyir olsun, dəyərli Mağara TV izləyiciləri. Bu günləri sizə bir şok səs yazısı təqdim edəcəm və bu səs yazısında siz görəcəksiniz ki, Sabahil rayon YAK təşkilatının sədri Şəmsəddin Hacıyev necə cavan bir qıza əxlaqsızlıq təkliflərində bulunub və ona gəl sənə telefon alın, iPhone telefonu alın, hətta mavində belə tapşırıq verir ki, bu qıza telefon al və sonradan ona hansı təkliflərdə bulunub, onu səs yazısında siz izləyəcəksiniz. Deməli, tərbiyəsiz YAP hakimiyyəti, baxın, əvvəllər Xətai rayonunun YAP sədri Hüseyin Bala necə ki gündəmi zəbd etdi, öz qızı yaşında qadına, qıza necə tərbiyəsiz hərəkətlər etdi, bu azmış kimi indi isə sizə Sabahil rayonunun YAP-ın sədri Şəmsəddin Hacıyev, hansı ki Milli Məclisdə təhsil və Təhsil şöbəsinin müdürüdür, uzun illər deputat olubdur və oğlu Kürəkəni bu günləri hal-hazırda Axtafa rayonunun icra başçısıdır. Hansı ki, qaynatasının hesabına gedib Axtafada icra başçısı olub. Mən belə fikirləşirəm ki, qaynatası belə olan adam özü də bu günləri Axtafada qaynatasının yolunu davam elətdirir. Buyurun, səs yazısına qulaq asın, maksimum paylaşın. Hər kəs bilsin ki, YAP hakimiyyətinin sədrləri belə hamısı yaşlı da olsalar əxlaqsızdırlar. Sağ olun, var olun. Səs yazısını izləyin. Salam İrşad bəy. Mən bu səsimi Mağara TV-yə göndərirəm. Əvvəla təşəkkür edirəm ki, bütün problemləri işıqlandırırsınız. Mən qeyd eləmək istəyirəm ki, təqribi bir il yarım öncə, bir il yarım öncə mən Şəmsəddin Hacıyevin yanına getmişdim. Səbail rayonunun YAP partiyasının sədri. Mən getdim onun yanına. Dedim ki, Şəmsəddin bəy də məni işə düzəldin. Bəs subay xanımam, universitet bitirmişəm, anam yoxdur da. Bəs məni işə düzəldin də, mən işim olsun ən azından. Gedim gəlim də, yəni ki, bir maddi baxımdan mənə bir güc olsun. Yəni ki, özüm üçün də yaxşı olsun. Qaydım mənə deyəsən ki, sənin telefonun nədir? Dedim ki, telefonum Samsung'dur da. Yəni, modelini soruşdu telefonumu. Mən də dedim ki, Samsung'dur. Qaydım mənə dedi ki, istəmirsən iPhone'un olsun. Mən də qaydım dedim ki, mən düşünmürəm də, yəni də iPhone'da. Qaydım mənə dedi ki, yox, istəsən mən sənə təşkil edərəm də. Dedi, hamiz var idi onun muavini, hansı ki ona yazılırdıq da növbiyə Şəmsəddinin yanına getmək üçün də hamizə qayıdıb deyəsən ki, get bu xanıma 1500-2000'lik dəyərində təqribdə, yəni o üzə keçməsində qiymətə bu xanıma telefon aldı, bunu dedi hamizə dedi də, hamiz də mənə dedi ki, yəni ki, gedək alaq da, yəni də bunun yanında olub, bu söhbət bunun otağında, mən də qayıdım otağında olub, mən də qayıdım buna dedim ki, mən telefon istəmirəm də, mən istəyirəm ki, işim olsun normal Şəmsəddin müəllimdə, yəni mənim işimin olmağını istəyirəm. Mən telefonu neynirəm ki də, mənə qayıtdı ki, gözəl də qızsan, gözəl də xanımsan, başladı mənə belə də üzr istəyirəm ifadəmə görə, belə yəni əxlaqdan kənar, yəni ona uyğun olmayan, halbuki yaşı Eşad bəy 70 artıq tamam olub, 70-di, 74-di bilmirəm. Belə bir yaşı var da, utanmadan bu insan, yəni açıq-açıq da, yəni belə əxlaqdan kənar hərəkət ifadə etdi, yəni söz ifadəsi. Hərəkət deməsdim, yəni söz ifadəsi elədi. Və mən də sonra hirsləndim, durdum, yəni çıxdım otağından. Bu adam da elə bil ki, mənim dalımca gəldi. Sonra mən bununla nəsə sözüm çəpləşdi. Ondan sonra çıxdım, getdim və bir daha yanına getmədim.